Azərbaycandan ilk dəfə olaraq heyvan dərisinin yunun və bu yaxınlarda isə akvakulturalarda yetişdirilmiş balıq kürüsünün Avropa Birliği ölkələrinə ixracına icazə verilib. Biz Avropa İttifaqına Azərbaycanın əsas strateji ixrac elədiyi bitkiçilik məhsullarından biri olan fındıq üzərindən misal olaraq göstərmək istəyirəm ki, 18-ci və illərdə, 19-cu ildə Azərbaycan Avropa Birliği ölkələrinə ən çox toksik fındıq istehsal edən ölkələrdən biri hesab olunurdu. Tərkibindəki aflatoksinin miqdarına görə Azərbaycan fındığını sağlam olmayan fındıq siyahısına daxil etmişdilər və A2 deyilən belə bir siyahı var. Hər partiyası yoxlanılan ölkələr siyahısına daxil edilmişdi. Bilavasitə Azərbaycan sahibkarlarının, Azərbaycan fermerlərinin, fındıqçılar asosiasiyasının bu sahədə apardığı iş ona səbəb oldu ki, 2021-ci ildə Azərbaycandan Avropa Birliği ölkələrinə ixrac olunan fındıqdan heç birinə təcili bildiriş vərəqəsi daxil olmadı və nəticəsi olaraq Avropa Birliyinin müvafiq qurumu Azərbaycan fındığını toksik olmayan fındığı elan etdi və 2021-ci ildən etibarən Azərbaycan fındığını A2 siyahısından çıxarıb A1 siyahısına daxil elədilər ki, bu da 20%-li əmsalla yoxlanmaq deməkdir. Yəni, Azərbaycandan artıq ixrac olunan fındıq məhsullarının cəmi 5 partiyasından biri yoxlamalara cəlb olunub.